Mən Mətin Naxçıvanlı. Mən İlcan Mirzəyev. Bu rəvayətimizi yaxşı dostlara həsr edirik. Allah sizləri qorusun. Yenə də birini yazmışam açıq aşkar. Bu dostluq haqqında rəvayətim var. Qulaq asanlar verə qiymət bizə. Rəvayətimi təqdim edirik sizə. Xeyli dostlara dost dedim ürəkdən. Hər dəfəsində vurdular kürəkdən. Çox heyif ki güvənib arxalanmışam. Dost dediyim kəslərə aldanmışam. Dost da var ki dostu ürək dostudur. Bir çoxu təəssüf ki çörək dostudur. Biraz zəifləyəndə imkanından hamısı getdi yox oldular yanımdan. Can demişəm kimlərə aldanmışam. Dost bilərək özümə doğma sanmışam. Səhv eləyib yanılmışam sən demə. Biri də gəlməz ürəyimi sansam qəmə. Belədir həyat saydığımı saymətiş. Dostsuz heç ay